Bərdə rayon Şəhidlər xiyabanında 27 sentyabr anım gününə həsr olunmuş tədbir keçirilib. Anım tədbirində Bərdə rayon İcra Hakimiyyətinin başçısı Vidadi İsayev, Milli Məclisin deputatı Fatma Yıldırım, YAP rayon təşkilatı, hüquq mühafizə orqanları, idarə, müəssisə təşkilat rəhbərləri, şəhid ailələrinin üzvləri, qazilər, müharibə iştirakçıları, rayon ictimaiyyətinin nümayəndələri iştirak etmişlər. Tədbirdən öncə Vətən müharibəsi dövründə Ermənistan ordusu tərəfindən Bərdə rayonuna atılan bombalar nəticəsində həlak olmuş mülki şəhidlərin xatirə lövhəsinin önünə tərgüllər düzüldü. Xatirəsi yad olundu, ruhlarına dualar oxundu. Tədbir Şəhidlər xiyabanında uyuyan şəhidlərin məzarları üzərinə tərgüllər düzülməklə davam etdi. Sonra Bərdə rayon İcra Hakimiyyətinin başçısı Vidadi İsayev çıxış edərək bildirdi ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyevin 2020-ci il 2 dekabr tarixli sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq sentyabrın 27-si Azərbaycanda anım günü elan olunub. Rayon rəhbəri anım tədbirində 44 günlük vətən müharibəsində Azərbaycan Respublikasının prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə şanlı Azərbaycan ordusunun əsgər və zabitlərin göstərdiyi qəhrəmanlıqlardan danışdı. Bildirdi ki, ötən ilin bu günü Azərbaycan tarixinə vətən müharibəsinin başlanması kimi həkk olundu. Ermənilərin 30 ilə yaxın işğal altında saxladıqları torpaqlarımız şəhidlərimizin qanı bahasına azad edildi. Azərbaycan suverenliyi uğrunda canlarından keçən şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Milli Məclisin deputatı Fatma Yıldırım çıxış edərək bildirdi ki, Ermənistanın 2020-ci il sentyabrın 27-sində ölkəmizə qarşı növbəti hərbi təcavüzə cavab olaraq Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında torpaqlarımızın işğaldan azad edilməsi məqsədi ilə başladığı vətən müharibəsi şanlı qələbə ilə başa çatdı. 30 ilə yaxın işğal altında olan torpaqlarımız şəhidlərimizin, əsgər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına işğaldan azad edildi. Tədbirdə çıxış edən vətən müharibəsində Bərdənin ilk şəhidi Turqut Zeynalovun anası Zibeydə Zeynalova, şəhid polkovnik leytinan Təhmazov Əzaminin həyat yoldaşı Əzamin Günay, şəhid Abuşov Asifin anası İsbət Ətamova, vətən müharibəsi əlili Qazi Manaflı Dursun çıxış edərək, onlara daimi qayğı ilə yanaşan ölkə başçısı Cənab İlham Əliyevə və 1-ci vitse-prezident xanım Mehriban Əliyevaya öz minnətdarlıqlarını bildirdilər. Sonra şəhər 7 saylı tam orta məktəbin şagirdləri Müzəffər Ali Başkomandana, vətənə, şəhidlərimizə, əskərlərimizə həsr olunmuş şeirlər söylədilər. Tədbir rayonunun girəcəyində rayon rəhbərliyi tərəfindən şəhidlərin xatirəsinə keçirilən ağac əkini ilə davam etdirildi.